Soyuq havaların kabusu yenə öz işini gördü. Söhbət işsiz ölüm adlandırılan dəm qazından gedir. Ancaq sevindirici məqam odur ki, zərər çəkənlər ölümün cəngindən son anda da olsa qurtula biliblər. Gəncədə dəm qazından zəhərlənmə faktı qeydə alınıb. Hadisə bugün axşam saatlarında şəhərin Bağmanlar küçəsi ev 151 ünvanında baş verib. Şəhər sakini 29 yaşlı Yetər Verdiyeva dəm qazından zəhərlənmə diaqnozu ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına gətirilib. Ona ilkin tibbi yardım göstərilib, vəziyyəti ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib. Təcili yardım briqadası və qohumları tərəfindən gətirilmişdi. Hamamda çimərkən yıxılıb, xəstə bayılıb. Özüm pis eləyib götürürkən, hər halda vəziyyəti stabildir. Hacı Qabulda isə 40 yaşlı qadın dəm qazından zəhərlənib. Hadisə Mirzəağa Əliyev küçəsində yerləşən fərdi yaşayış evində baş verib. Qohumlarının evinə gələn 40 yaşlı Reyhan Abbasovanın vəziyyəti vanna otağında olarkən pisləşib. Abbasova dəm qazından toksin zəhərlənmə diaqnozu ilə ağır vəziyyətdə Şirvan şəhər xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Faktlarla bağlı araşdırma aparılır.